Gəlin qəbula düşmə ehtimalı yüksək olan belə bir sualın izahı ilə tanış olaq və qeyd edeyim ki, bu yeni topluda olan bir sualdır. Deməli, şərtdə deyilir ki, eyni kütləli cisimlər sükunət vəziyyətindən müxtəlif sabit qüvvələrin təsiri ilə hərəkətə başlayır. Ümumiyyətlə, siz kəmiyyətlər arasındakı əlaqə qrafikini qurmaq istəyirsinizsə, onda çalışmalısınız ki, şərtdə verilən cümlələri cümlə, hətta sözbəsöz oxuyub sizə hansı kəmiyyətlər verirsə, onları qeyd eləyəsiniz. Məsələn, eyni kütləli demir, onda mən yazıram ki, M konstant. Çünki kütlə sabitdir, eyni kütləlidir. Daha sonra sükunət vəziyyətindən, onda V0 bərabərdir 0. Müxtəlif sabit qüvvələrin, deməli F də nə olmalıdır? Konstant. Çünki sabit qüvvə deyir. Hərəkətə başlayır. Bərabər yer dəyişmələr. Deməli, S konstant. Cisimlərin aldığı sürətin V-nin F-dən asılılığını soruşur. Necə olmalıdır? İndi gəlin baxaq. Bizdə S-in bir düsturu var idi. V kvadrat çıxılsın V0 kvadrat bölünsün 2A. Bizdə V0 0 olduğuna görə burada V0-ı nəzərə almıram. Buna əsasən V bərabərdir kök altda 2AS-dir. Yadınıza gəlsə biz bunu güllə məsələsində də istifadə edirdik. Hansı ki, burada məsələn güllənin hansı hissəsi deyirsə desin, məsələn 4/1 hissəsi, 5/1 də deyə bilər, 6/1 də deyə bilər, fərqi yoxdur. Orada S nə qədər azalırdısa, V də ona uyğun olaraq kökaltı o qədər azalır. Məsələn, ilk 4/1 deyəndə nə edirdik? S-i 4 dəfə azaldırdıq. Məsələn, S 4 dəfə azalanda avtomatik olaraq V də kökaltda 4 dəfə azalırdı. Burada təcil A-nın yerinə Newtonun 2-ci qanununa görə F bölünsün M yaza bilərəm. Onda sürətin düsturu kökaltda 2 Fs bölünsün M şəklində olacaq. Deməli, sürətimiz qüvvə ilə kökaltı düz asılıdır. Burada da kökaltı asılıq A variantı.